Bulgaristan, Praga, zirve toplantıları, iki tərəfli görüşler, sazişler vs. Şərqlə qərbi, cənubla şimalı birləşdirən Azərbaycanın dövlət başçısının grafiki yenə sıxdı. Ekspertlerin fikrincə isə dəyişən dünya nizamında Azərbaycan məhz yerləşdiyi coğrafi məkan və yürütdüyü xarici siyasət nəticəsində xüsusi yerə malik ola bilər. Coğrafiya taleydi. Bizim taleyimiz isə şərqlə qərbin kəsişməsində yazılıb. Xəritədə çox da böyük görünməyən Azərbaycanın həm iqtisadi, həm siyasi baxımdan dünya üçün oynadığı rol məhz bununla bağlıdır. Hazırda Azərbaycan prezidenti həm Avropa, İlham Əliyev Avropada çox məşhurlaşıb. Bu arada bilmirəm, o nə idi, amma etiraf edim ki, bunun sirrini mən də bilmək istərdim. Həm də Mərkəzi Asiya üçün xüsusi reputasiyaya sahib bir liderdir. Mən sizlərə minnətdarçılıq bildirib, mənə şu büyük Özbekistanda paytaxt Toshkentda öz yoliga, lekin birodarım, qardaşımga Xivada, Xorazmda təsadüfi deyil. Orta dəhlizin nəfəs yollarının keçdiyi Azərbaycan Çinlə Avropanı bir-birinə bağlayan əsas halqalardandır. Dəhliz demişkən, Fars körfəzi ilə Qara dənizin, yəni cənubla şimalın birləşməsində Azərbaycanın İranla sıx əməkdaşlığını da vurğulamaq lazımdır. Avropa üçün enerji təhlükəsizliyinin xüsusi əhəmiyyətə sahib olduğu dövrdə isə rəsmi Bakı köhnə qitəyə təbii qaz ixracını iki dəfə artırmağı nəzərdə tutur. Indeed, the interconnector. Bu kimi layihələr sayəsində Avropa qış üçün kifayət qədər qaza sahib olacaq. Keçən ay bunun üçün çox çalışdıq. Prezident İlham Əliyev, mən bu məqsədlə iyul ayında Azərbaycana səfər etdim. Norveçdən, Amerika Birləşmiş Ştatlarından, Əlcəzairdən və bir çox başqa ölkələrdən olan dostlarımız bu kritik anda bizə kömək etdilər. Bugün Azərbaycan xarici siyasət üzrə öz intibah dövrünü yaşayır desək, yanılmarıq. Artıq yeni dünya var və bu dünya öz liderlərini axtarır. Bu baxımdan Azərbaycanın yeni dünya nizamında xüsusi rolu ola bilər. Həmçinin Azərbaycanın bunun üçün ciddi resursları da var. Söhbət enerji resurslarından gedir. Dövlət başçısının Praga səfəri və liderlərin üz ifadələri isə regionda sülhün təminatçılarının kim olduğunu göstərdi. Siyasətdə daimi olan tək şey maraqlardır ki, Cənubi Qafqazda milli maraqlarına uyğun addım atmağı ən yaxşı bacaran dövlət də məhz Azərbaycandır. Praga səfərindən sonra davam edən aktivlik də bununla bağlıdır. Dövlət başçısının istiqaməti bu dəfə şərqə, qrafik isə yenə sıxdı. Fidan Şakirqızı, İTV Xəbər.